Azatlık. İster acı olsun, ister şirin. Yalnız o idi beni dövüşten dövüşe aparan. Ele cuman eliyirdim ki sen de bu yolun yolcusu olacaksan. Lakin sen anlamadın ki bu dünyada birce gün azat yaşamak 40 yıl boyunduruk altında sürünmekten daha üstündür. Tarih boyu düşmənlərlə aparmışıq mübarizə. Haydi vətən içikləri, dəstək olan mübarizə. Hər insana dayaq olub, pis işlərdən uzaq olub, çətinlik çəkən kəslərə yardım edən qoçaq olub. Xalqı üçün zaman zaman deyib fəda edərəm can. İndi sıra bizlərdədir. Namərdə verməyək ama. Kimlər necə versə qərar, dəyişməyən əqidən var. İstər şəhid, istər canlı, mübarizlər daim yaşar.